İndi ana, indi yaxınlaşın qəbul otağına. Çox oldu. Çox oldu. Deyər ki, həll eləyəcək kim alaq, axşam xəcalətlər edir. İdiriz, idiriz, idiriz. Yalanlar şantajlara nəsirlər. Qabağa çək də, keç qabağa çək. Şahidin ağlanları səndən qeyrətdir. Keçin qabağa çək. Mətbuat da kanallanır. Nəyə görə yığışdınız bura? Nə istəyirsiniz? Bir dəfə görə yığışıb, prezident sənaca deyək ki, 11 min şəhid əyərlərinə pul verirsən. Ona görə də bunlar vermirlər. Hər bir günümüz elə çıxıb deyirlər ki, vermişik, alıblar. Mən almamışam. Şəxsən mənim dokumentim əlimdədir, mənim atamımla. Burada çəkilən qol düz gəlsin. Almışam, mənim dokumentim al, yoxla. Bizim dokumentimiz yoxla, görümüzü almışıq. Heç bir günə qollar düz gəlsin. Hardan almışıq? Aldığınızı sübü gəlir, çıxıb gəlir. Gündə şəhər hamı anladılar. Siz bunların şəhərində burada oturursunuz. Məhsulda oturursunuz.
Oturup size de cevap verin. Kodumu ver. Gidin. Hayır. Açıklama verin kanala. Çünkü biz haklıyız. Haklıysa olan sadece bana bir kişinin 20'ni almışsın. Şehide lazım olan hiçbir ne torpam vermeyip bize. Verim özellik ki beceri bir yerler. Evde vermeyip. 11 bini ben anam Hasan aldı. Ama şehit ailelerine ne lazımdırsa birinin hangi fermanı fermanı verir? Şehit ailelerine icra eden yok. Yoktur. İcra eden yoktur. Ancak özleri için. Özleri yiyirler, dağıtırlar. Deyir ki yazın. Buraya yıkılan camata bakın. Burada bir tane memurun uşağı yoktur. Hansı kent yoxsulun fakir uşaqlar gelir. Bir yerdə məmurun balası şəhid olmuş olaydı. Gəlin məmurun balası da burada duraydı. Bizə ki onlar da tələb edirdi. Hansı məmurun? Hansı bizim balası şəhid olub? Sübut eləyin də bizim də balalarımız şəhid olub. Şehitler öldü de, kumlu yıllarda üstüne tuştular. Şehitler bölünmez, birbirinden seçilmez. Şehitler ikiye bölmezler. Bir yerde bir sayanlar, bir tutanlar. Bizim şehitlerimiz bölünür. Alıp mı? Bir yalan deyirler alıp. Kim alıp? Bir böyle millet yalan danışır. Teşrif de almayın. Özleri yiyin. Diğerlerin burnundan gelsin. Kim alıpsa onun burnundan gelsin. O yesin burnundan gelsin. Bak bir şey demedi. Gelip gidiyor. Hadi. Hem şekerim. Hem şekerim. Hem şekerim. Hem şekerim. Ne deyirler size? Ne deyirler size? Sana dediler.
Sizə nə dedilər? Nə deyir ki, siz provokasiya ilə məşğulsunuz, təbliğat yaradırsınız, əvrim insanları qaldırırsınız. Hansı demokratiyadan söhbət gedə bilər ki, burada biz sadəcə öz haqqımızı tələb edirik. Hansı provokasiyadan söhbət gedə bilər? İnsanlar haqqı tələb eləməməlidir, biz başa düşmürük. Etiraz eləmək bizim haqqımızdır. Biz din şəkildə öz etirazımızı bildiririk. Sadəcə artıq 5 həftədən artıqdır ki, biz hər həftənin ikinci günü yığışırıq prezident aparatına və yaxud bu dəfə Sosial Müdafiə Nazirliyinə gəlmişik. Səbəb də odur ki, bu nazirliyi, əhali Sosial Müdafiə Nazirliyi dezinformasiya dalğası yaradır. Media, heç bir televiziya kanalları bizə dəstək göstərdir. Nəinki dəstək, biz onları çağırır, imtina eləyirlər. Amma qarşı tərəfi dinləmədən Sosial Müdafiə Nazirliyinin yaydığı xəbərləri yerləşdirirlər. Sosial Müdafiə Nazirliyinin müavini İdris İsayev 7 noyabr axşam saatlarında 13 nəfər şəhid ailəsini nazirliyə dəvət eləyərək tora salmaq istəyib. Yəni mən bunu bilərəkdən deyirəm tora salmaq istəyib. Çünki bizi dəvət eləyiblər və bizə vərəsəli haqqında şəhadətnaməni boynumuza qoymaq istəyiblər. Kamera quraşdırılıb orada, biz sadəcə kameradan, çəkilişdən imtina elədik ki, siz televiziya kanalları olan zaman kamera çağırın, televiziya kanallarını bizə dəstək üçün çağırın, heç bir media bizə dəstək göstərmir. Bizə hələ şərb öhdən atılır ki, siz provokasiya ilə məşğulsunuz, təbliğat aparırsınız və s. Biz öz haqqımızı tələb eləyirik və biz öz haqqlı mübarizəmizə də davam eləyəcəyik. Deməli, İdris İsayevin bir nazir müavini olaraq bizə vərəsəli haqqında şəhadətnaməni sübut olaraq təqdim eləyərkən biz bunun bizim istədiyimiz sübut olmadığını izah elədik. Yəni, hüquqi cəhətlərdə bu sübut deyil. Bu, bizim bunu almağımız haqqında hüququmuz olduğunu sübut eləyir. Hüququmuz olduğunu göstərir. Amma sübut eləmir ki, biz bunu almışıq ya almamışıq. Biz bunu ona deyərkən bir nazir müavini olaraq bizə cavab verdi ki, siz bizdən olmayan sənədi istəyirsiniz. Bir nazir müavini əgər deyirsə ki, siz bizdən olmayan sənədi istəyirsiniz, burada hansı şəffaflıqdan söhbət edə bilər? Hansı demokratiyadan, hansı doğru şəffaf şəkildə araşdırmadan söhbət edə bilər? Bunu sizə kim deyirdi? Nazir müavini ki, siz bizdən olmayan sənədi istəyirsiniz. Olmayan sənədə əsasən siz necə siyahı hazırlamışsınız, necə insanların adını yerləşdirmişsiniz? Afqandil Hacıyev, Azər Sığortanın sədr müavini, kanallar qarşısında bir jurnal çıxardıb, çox gülünc bir haldır ki, Azərbaycan Respublikası üçün bir jurnalına nəyisə sübut eləmək istəyir. Təkcə Bakıda 12 rayon var. Hansı rayonun jurnalını sən çıxartmışsan, nəyə sübut eləmək istəyirsən? Ən birinci mənim adım yerləşdirilib ki, bunlar təsdiq edici sənəd göstərildi. Mənim adımı gətirsin, o həmin göstərdiyi jurnalda göstərsin, görün, var orada ya yox. Öz rayonumuzun filialına getmişəm, o jurnalı necə lazımdır, analiz eləmişəm, orada nə mühür var, nə qaytan var, nə imza var. Yəni, mən bundan əminəm. Söhbət hansı jurnalda və hansı rayondan gedir? Sadəcə qeydiyyat jurnalından gedir. Hansı rayon? Qara mühasibət dəftəridir. Yəni, adı qara bir mühasibat dəftəridir. Bu dəftərində bizə sübut olaraq göstərirlər. Bu, biabırçı bir haldır. Fərmanın üstündən artıq 7 ay zaman keçib, bu özü onu göstərir ki, bu qurumlar prezidenti fərmanına necə dırnaq arası yanaşırlar. Vətəndaşlar var bizim aramızdakı, komputerda yoxlayan zaman alma hüququ var, çıxıb. Lakin sənədlərini toplayıb, artıq maliyyəsi məsələsində keçdiyi zaman aşkarlanıb ki, sizin notariyyatda vərəsəli haqqında şəhadətnaməniz aşkarlanıb. Siz bu 11 min manat müavinətdən yararlana bilməzsiniz. Bu özü onu göstərir ki, siz artıq məsələnin icrasına başlayandan sonra bizim etirazlarımız nəticəsində araşdırma aparmağa başlamışsınız. Halbuki bu 7 ay, 6 ay müddət sizə nə üçün verilmişdi? Heç bir qurum məsuliyyətli şəkildə yanaşmayıb. Bura gəlməkdə tələbiniz nədir? Bizim tələbimiz nazirdir, nazirçisin. Qarşıq hesabat versin, nəyə görə dezinformasiya davası yaradırlar, heç qarşı tərəfi dinləmədən yalan-yalan məlumatlar buraxırlar mediyaya, heç bir demokratiyadan söhbət gedə bilməz. Yəni, bu bizə qarşı hörmətsizlik, ədalətsizlikdir. Biz öz haqqı mübarizəmizə davam edəcəyik. Çox sağ olun, sevinç. Şəhidlər ölməz, vətən ölməz, şəhidlər ölməz, vətən ölməz. Şəhidlər ölməz, vətən ölməz. Şəhidlər ölməz, vətən ölməz.
biraz cavan olur. Yaşlı analar gəlir. Yazıqlar olsun. Necə onlar soyuqla gəlib buradadır. Əgər onlar okulları alsaydı, soyuqla burada nə edirlər? Bir dənə məmur ailəsi var, bir dənə məmur evladı var. Heç bir şey yoxdur. Hamısı təhlənin, kəsibin balaları. Kəsibin balaları. Onun ailələridir, balalarının qanlısı. Onların oğlanları başqa-başqa yerdə keflər edir. Yerdə oturan, rayonda oturan məmurlar dedim, bak, bizi bilməsi. Vermirlər. Yerlər üstündə də suçurlar. Mənim balamın haqqını sən yeməlisən, sən evladın yeməlidir, niyə görə? Sən evladın, mənim evladından artırsın. Fəhlənin sabahlı balası küçələrdə gəzir. Ali təhsilli balası araba daşıyır. Niyə görə? Məmurun narkoman oğlu oturub üstündə, niyə görə? Fəhlənin sabahlı balası gəzir küçələrdə. Ali məktəb tutarır. Hamısı bir səbəb. Mən də Ali Məktəb İndisənət Üniversitesini tutarmışam, iş yoxdur. Şəhət batısıyam. Bir iş, harada bir iş? Evdə 9 baş ailə edir. Bir də ana pensiya var. Evdə baş gələndə birinci şəhid ailəsinə gəlir. Şəhid ailəsi işsiz. Şəhid ailəsi köməksiz. Şəhid ailəsi evsiz, hazır deyək. Bir dənə, iki dənə deyək. Yox deyək. Yalandan da çıxır, kanala deyək, gözlər yürək. Elə pahalıqın dedik. Yəni, var belə şey, biz görmürük. Əgər televizyonda göstərdik, bizə versələr, laf əla dolar.